Türkiyənin Ağrı şəhərində 2018-ci ildə itgin düşdükdən 18 gün sonra cəsədi tapılan 4 yaşlı Leyla Aidemir ilə bağlı araşdırma davam edir. 28 mayda Ağrıda işə yenidən baxılacaq. Qeyd edək ki, Ağrı şəhər mərkəzində yaşayan Şükran və Nihat Aidemir cütlüyünün 7 övladından 6-cısı olan Leyla Aidemir 2018-ci il Ramazan bayramı səbəbi ilə babasının yaşadığı Bezirhani kəndinə gedib. 15 iyun tarixində isə itkin düşüb. Leylanın məhz 18 gündən sonra Kuru Dere kəndindən 3 kilometr məsafədə olan cansız cəsədi tapılıb. Uşağın qətlində şübhəli bilinən əmisi Yusuf Aidemir 2 oktyabr 2 20-ci ildə Ağrı şəhər Ağır Cəza Məhkəməsinin qərarı ilə ömürlük həbs cəzasına məhkum edilib. Həbs olunmayan 6 şübhəli üçün isə bəraət qərarı verilib. Bir müddətdən sonra əmisi Yusuf Aidemir də sərbəst buraxılıb. Kiçik Leyla hadisəsinə mayın 28-də Ağrıda yenidən baxılacaq. Saadet Uşaq İstismarına Qarşı Mübarizə Təşkilatının Leyla Aidemir işinin Ağrıdan başqa bir yerdə baxılması üçün etdiyi müraciət qiymətləndirilib. Dərnə dən bildirilib ki, məhkəmə tərəfindən veriləcək qərarın ictimai təhlükəsizlik və ictimai vicdanın rahatlaşdırılması baxımından mühüm əhəmiyyəti var. İnanırıq ki, danışıqlar nəticəsində məhkəmə başqa yerdə keçiriləcək.